Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları ərazisində icra olunan və işğaldan azad edilmiş rayon və kəndlərin sosial-iqtisadi inkişafında mühüm rol oynayacaq yol infrastrukturu layihələrindən biri də Əhmədbəyli-Füzuli-Şuşa avtomobil yoludur. Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov dövlət başçısına yolun 66-81-ci kilometrli hissəsi barədə məlumat verdi. Qeyd edildi ki, yolun hərəkət hissəsinin eni 10,75, 21,5 metr arasında dəyişir. Hərəkət zolaqlarının sayı isə 4-dür. Azərbaycan dövlətinin azad olunmuş ərazilərin bərpa konsepsiyasında yol infrastrukturunun bərpası və şaxələndirilməsi prioritet istiqamətlərdən biri kimi fərqləndirilir. Bu, istər əhalinin rahat gediş-gəlişinə, istərsə də bölgənin sosial-iqtisadi, o cümlədən turizm potensialından tam həcmdə istifadəyə imkan verəcək. Əhmədbəyli-Füzuli-Şuşa avtomobil yolunun 66-81-ci kilometrliyində 4 alt keçid, 1 körpü və 6 tunel, 5 viaduk, 2 qovşaq və digər süni quruqlar inşa edilir. 2, 3 və 4-cü tunellərdə qazma və beton daxil əsas işlər tamamlanıb, asfalt işlərinə hazırlıq gedir. 5, 6 və 7-ci tunellərdə isə qazma və beton daxil əsas işlər, eləcə də aşınma qatı xaric asfalt işləri yekunlaşıb. Yolun tikintisinin 2024-cü ildə başa çatdırılması planlaşdırılır. Thank you.
Dövlət Su Ehtiyatları Agentliyinin sədri Zaur Mikayılov dövlət başçısına və birinci xanıma nasos stansiyası haqqında məlumat verdi. Şəhərin perspektiv inkişafı nəzərə alınaraq, həmçinin ilin müəyyən dövrlərində kiçik kirs və zarıslı mənbələrində məhsuldarlığın kəskin azalması səbəbindən alternativ su mənbəyinin yaradılması layihəsinin icrasına başlanılıb. Bu məqsədlə Daşaltı kəndinin yaxınlığında zarıslı çayının məcrasında tutumu 25 min kubmetr olan su toplayıcı ambar, nasos stansiyası və diametri 159 mm, uzunluğu 2,9 km olan yeni təzyiqli kəmər inşa edilib. Eyni zamanda diametri 325 mm, uzunluğu 9,3 km olan kiçik Kirs-Şuşa magistral su kəmərinin istismara yararsız 5,2 km-lik hissəsi yeni borularla dəyişdirilib. Görülmüş işlər nəticəsində 2022-ci ilin dekabrında yeni mənbədən şəhərə suyun verilməsi ilə şəhərdə yaşayış olan evlər, dövlət qurumlarının inzibati binaları, otellər, ictimai yaşı müəssisələri və digər obyektlər fasiləsiz içməli su ilə təmin edilib. 2040-cı ilə perspektiv inkişaf nəzərə alınmaqla hazırlanan Şuşa şəhərinin su təchizatı, kanalizasiya və yağış suları sisteminin yenidən qurulması layihəsi 25 min nəfərin tələbatının ödənilməsinə hesablanıb. Şəhərə içməli su mövcud kiçik kirs, zarıslı mənbələrindən, həmçinin zarıslı çay su anbarından veriləcək. Gələcəkdə zarıslı çay su anbarı genişləndiriləcək və tutumu 25 min kubmetrdən 7,5 milyon kubmetrə çatdırılacaq. Eyni zamanda məhsuldarlığı sutqada 8 min kubmetr olan içməli su təmizləyici qurğu inşa olunacaq. Şəhərin su təchizatında dayanıqlığın təmin olunması məqsədi ilə ümumi həcmi 6000 kubmetr olan 3 ədəd su anbarı layihələndirilib və hazırda anbarlardan birinin tikintisi davam etdirilir. Şəhərdə formalaşan tullantı suların tam təmizlənib zərərsizləşdirilməsi məqsədi ilə məhsuldarlığı sutqada 8000 kubmetr olan tullantı su təmizləyici qurğu inşa ediləcək. Qurğuda emal edilərək təmizlənən su ekoloji duruma zərər vurmadan Qarqar çaya axıdılacaq. Şuşa şəhərində yaradılan yeni infrastruktur ağıllı su sistemi əsasında idarə olunacaq.